Regionlarda turizm startuplarının desteklenmesine ve regional turizme sermayelerin cəlb edilməsinin təmini məqsədiyle Regional İnnovativ Turizm Məhsulu Proqramı təqdim olub. RİTM Regional Sahibkarlıq Proqramının turizm sahəsi üzrə investorları ve informasiya texnologiyaları mütəxəssislərinin cəlb edilməsi kiçik ve orta sahibkarların desteklenmesine xidmət edəcək. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev startup proqramının bölgelerde xidmət keyfiyyətinin yüksəldilməsi, turizm məhsullarının sayının ve çeşidinin artmasına tövbə verəcəyini bildirib. Layihə Quba, Qusar, Şəki, Şamaxı, İsmayıllı, Qəbələ, Zaqatala, Qax, Balakən və digər rayonları əhatə edəcək. Tədbirdə işğaldan azad olunan ərazilərin turizm konsepsiyaları ilə bağlı da danışılıb. Əsas işlərin Ağdam və Füzuli istiqamətində getdiyi bildirilib. Ağdam şəhərini, eləcə də Füzuli şəhəri ilə bağlı müəyyən bir şəhər salma konsepsiyası hazırlanıb müvafiq qurumlar tərəfindən. Bu prosesdə Dövlət Turizm Agentliyi həmin şəhərlərin ümumiyyətlə rayon miqyasında turizm potensialının qiymətləndirilməsi və turizm potensialına aid olan müəyyən elementlərin həmin konsepsiyalarda əks olunmasıyla bağlı öz tövbəsini vermişdir. Hələ ki, burada şəhərlər səviyyəsində konsepsiya sənədlərindən söhbət gedir. Burada rayon səviyyəsində olan məsələlərlə bağlı gələcəkdə daha çox işler görülecektir.